Salamlayıram buradan müştərilərimizi. Baxın dəyərli dostlar, Kərimoğlu fasad işləri. Hardayıq Tariyel? Beyləqan Daşburun. Deyləqanda Daşburunda bax, görürsüz məhsulları. Kərimoğlu fasad işləri, Mahmud Tops Dekorun məhsullarıdır məhsullarımız. Sən zamana bax, gözəlliyə bax. Həm məni görürsüz, həm də evi görürsüz. Məni görməyiniz çox xoşdur ki, baxın dəyərli dostlar, burada çox sual verirlər ki, bunlar tökülür, qaralır. Biri deyir 2 ildir çıxıb, biri deyir 3 ildir çıxıb. Bunlar 2-3 ildir çıxmayıblar. Bu məhsullar Azərbaycanda 2009-cu ildən istifadə olunur. Baxın dəyərli dostlar, bax burada. 2009-cu ildən bu məhsullar Azərbaycanda istifadə olunur və istifadə qaydaları var bunların. Bunları yaxşı istifadə eləndə gözəl effekt, yəni almaq olur. Yox, əgər düzgün istifadə eləməsəniz, yəni elə eviniz yaman günə də görünəcək. Eşiyi verəndə həmişə etibarlı əllərdə verməlisiniz. Etibarlı şirkətlərə verin, fasad işləri görənlərə verin. Yəni yaxşı ustalara vermək lazımdır. Bizi kim o qədər yaxşı ustalar var ki, yaxşı ustalar tapın, yaxşı ustalara müqavilə bağlayın, qoy işləsin. Buyurun, izləyin, baxın Beyləqanda.